uzun müddətli maddə aktivlər. İlk öncə cari və uzun müddətli aktivlər arasında fərq qanlamağa çalışacağıq. Təsəvvür edək ki, kompüter almışsınız. Əgər siz bu kompüteri biznesinizin təsərrüfat fəaliyyəti üzrə satmaq, digər sözlə desək, siz bu kompüterdən bir əməliyyat sikliində tam gəlir əldə etməyi düşünürsünüzsə, bu cari aktivdir. Yox əgər siz bu kompüteri öz biznesinizdə avadanlıq kimi 1 ildən çox davamlı istifadə etməyi düşünürsünüzsə, bu uzun müddətli aktivdir. Uzun müddətli aktivlər 2 növ vardır. 1 Maddi aktivlər. Hansıları ki, maşın, bina, ofis texnikası kimi fiziki forması olanlar. Digərləri isə qeyri-maddi aktivlərdir. Hansıları ki, fiziki forması yoxdur. Məsələn, lisenziyalar və ya istifadə olunan proqram təminatları, eləcə də patentlər, know-how və s. Qeyri-maddi aktivlər haqqında növbəti videolarda danışmağa çalışacağıq. Maddi aktivlər haqqında daha geniş desək, onlar fiziki formaya məxsus istehsalatda Məhsul və xidmətlərin çatdırılmasında, eləcə də icarə və administrativ xərclər məqsədləri üçün 1 ildən çox istifadə olunması nəzərdə tutulan aktivlərdir. Gəlin praktik, məs praktik məsələ ilə anlamağa çalışaq. Təsəvvür edək ki, siz 700 manatınız var və biznesi investisiya edirsiniz. Kassada 700 manat nağd pul və aktivin mənbəyi kimi isə ilkin kapitaldır. Bu pulun 400 manatı ilə istifadə üçün piş taxta alınır. Sonra isə əldə qalan 300 manat ilə yenidən satılması nəzərdə tutulan meyvə tərəvəz alınır. Nəzərə alsaq ki, bütün məhsullar nəğd satıldı. Bu səbəbdən dövrün sonunda nəğd vəsait 500 AZN olduğu təqdirdə bütün mal-material ehtiyatları satıldığı üçün maya dəyəri 300 manatdır. Və bu dövrün sonundakı balans hesabatında mal-material ehtiyatı sıfırlanır. Hansı ki bütün yapsı satılmışdı. Kiçik mənfət zərər hesabımızın nəticəsinə əsasən deyə bilərik ki 200 manat mənfət əmələ gəlib. Lakin belə bir sual ortaya çıxır. Əgər biznes başlarkən 700 manat pul vardsa, indi 500 manatdır. Biz xeyirdəyikmi? Bəli. Çünki mənfət nağd pulun miqdarı ilə deyil, aktivlərin həcminin artması ilə əlaqəlidir. Belə sıxdaxta verilən pul zərər kimi göstərilməlidir, demə? Nəzərə alsaq ki Piştaxtanın açıq havada istifadə müddəti boyu gün şüaları, güclü yağış və külək müəyyən müddət sonra piştaxtanı yararsız hala salacaq. Bu səbəbdən də piştaxtanın dəyəri istifadə müddətinə bölünərək xərc kimi yazılmalıdır. Və bu əməliyyat mənfəəti eləcə də balansda bölüşdürülmüş mənfəət hesabının azalması ilə nəticələnir. Depreciation nəticəsində isə balansda düş taxtanın dəyəri depreciation məbləğədə azalır. Depreciation belə hesablanması düz xəttli metoddur. Qısaca deyə bilərək ki, düz xəttli metod depreciation məbləğini hesablamaq üçün alış qiymətindən sona qalıq dəyər çıxılır və alınan rəqəm istifadə müddətinə bölünərək göstərilir. Burada sona qalıq istifadə müddəti bitdikdən sonra satıla biləcək dəyərdir. Məsəl üçün təsəvvür edə bilərik ki, piştəxlə istifadə müddəti pişdikdən sonra odun kimi satıla bilər. Lakin azalan qalıq metodunda qalıq dəyəri istifadə müddətinin əsl olmayaraq müəyyən faizlə azalır. Məsəl üçün ilk dövrdə depreciation məbləği alış qiymətinin 40 faiz həcmində hesablanır və balans məbləği bu həcmdə azalır. 1-ci dövrün sonunda balans məbləği 240 manatdır. 2-ci il isə Azalmış balans dəyərinin 40% tapılır və balans dəyəri həmin məcmiqdə azalır. Eyni hesab olun 3-cü ildə davam edir. Lakin 4-cü il eyni qayda ilə hesablamaları apardığımızda görürük ki, hesablanmış sona qalıq nəzərdə tutulmuşdan azdır. Bu ola bilməz. Bu səbəbdən də sonuncu dövrün depreciation məbləğini sona qalıq əsasən hesablayırıq. Bu iki metodu fərqləndirmək üçün misal aməl edəcək. Təsəvvür edək ki, biri logistika, biri isə rentkar ilə məşğul olan iki şirkət eyni mark avtomobil alır. Logistika şirkəti avtomobili yük daşımalarında istifadə edərkən, rentkar şirkəti isə müştərilərə günlük icarəyə verir. Avtomobil eyni olduğu üçün ilk il ona tələbat böyük olacaq. Lakin ikinci il şirkət yeni avtomobil aldıqda Artıq müştərilərin tələbi yeni avtobul artıq. Və bu ötən il alınan avtobulin satışlarını azaldacaq. Lakin logistika şirkətinin aldığı avtobul ilə hər il eyni yük daşınacaq. Yəni alınan avadanlığın mənfəətəki payı hər İ eyni olduğu üçün düz xəttli metoddan istifadə olunduğu halda rentkar şirkətində avtobul mənfəətəki payı ilk il çox olduğu üçün ilk xərc, yəni depreciation məbləği çox olmalıdır. Bu səbəbdən rentkar Asalan qalıq metodundan istifadə etdiyi halda logistika şirkəti düz xəttli metoddan istifadə edəcək. Əgər videonu bəyəndinizsə kanala abunə olun, videonu bəyən düyməsinə baxmağı unutmayın.